Heç anemiyağın bütün növlərinin adlarını əzbərləməyə çalışmısınız. Əgər çalışmısınızsa, bunun çox çətin bir şey olduğunu bilirsiniz. Çünki çoxlu anemiya növləri var. Ona görə də işimiz asanlaşsın deyə anemiya növlərini üç əsas qrupa ayırıblar. Bu arada kiçik bir xatırlatma edim. Bədəndəki qırmızı qan hüceyrələri sayının xeyli azalmasına anemiya deyilir. Dədim kimi, üç əsas anemiya qrupu mövcuddur. İlk anemiya qrupu mikrositer anemiyadır. İkinci qrup isə normositər anemiyə adlanır. Üçüncü yəni sonuncu qrupa meqalositar anemiya deyilir. Bu üç qrup qırmızı qan hüceyrələrinin ölçüsünə görə bölünüb. Bəs bu nə deməkdir? Mikrositar anemiya da mikro kiçik sit hüceyrə deməkdir. Deməli kiçik qırmızı qan hüceyrələri var. Bəs nə qədər kiçik? Normal qırmızı qan hüceyrəsi 80 və 100 mikrometr kub arasında olur. Deməli mikrositar anemiyada qırmızı qan hüceyrələri 80 mikrometr kubundan daha kiçik olur. 2-ci qrup norma sitar anemiyadır. Norma normal, normal sitar hüceyrəsi deməkdir. Belə çıxır ki, burada qırmızı qan hüceyrələri normal ölçüdə, yəni 80 və 100 mikrometr kub arasında olur. Sonuncu isə meqalositar anemiyadır. Meqa böyük sitar hüceyrəsi deməkdir. Belə çıxır ki, burada qırmızı qan hüceyrələri böyük, yəni 100 mikrometr kubundan böyük olur. Gördüyünüz kimi anemiyalar qırmızı qan hüceyrələrinin ölçüsünə görə qruplaşdırılır. Həm də bu ölçülər anemiyanın səbəbləri ilə yaxından əlaqəlidir. Bu videoda biz mikrositer anemiya barədə tanışacağıq. Bu qrupa aid olanları yazaraq davam edək. Mikrositer anemiyaların hamısı hemoqlobin sintezi ilə bağlı bir problemdən yaranır. Təkrarlayiram. Bütün mikrositer anemiyalar hemoqlobin sintezində problem olduqda yaranır. Amma təkcə bunun demək bəs deyil, izah etmək də lazımdır. Gəlin ən başdan başlayaq. Hemoglobin nədir? Bilirik ki, qırmızı qan hüceyrələri hemoglobinlə doludur və oksigeni özünə birləşdirən şey elə hemoqlobindir. Yəni qırmızı qan hüceyrəsinə oksigen daşıma qabiliyyəti verəndə hemoqlobindir. Və hemoqlobin nədir? Hemoqlobini bura biraz fərqli yazmağımda məqsəd onun iki hissədən ibarət olduğunu göstərməkdir. Onun iki hissəsi var. Birincisi hem, ikincisi isə təxmin etdiyiniz kimi qlobindir. Qlobin polipeptiddir, yəni amin turşu zənciridir. Bu zəncir zülal adlandırılabilmək üçün kifayət qədər böyük və qarışıq olmadığına görə polipeptid adlandırılır. Hemoglobində iki növ globin ərazi gəlindir. Birincisi alfa globin, ikincisi isə beta globindir. Hemoglobinin içində iki əsas globin növü bunlardır. Hemoglobinin ikinci tərkib hissəsi hemdir. Hem özü də iki hissədən ibarətdir. Birincisi protoporfirindir. Protoporfirin belə bir molekuldur. Gördüyünüz kimi bu molekul çox qarışıq görünür və halqavaridir. Ortasında da belə bir boşluq var. Bu boşluq həmin ikinci hissəsi olan dəmir üçündür. Yəni bu boşluqda dəmir olur. Hemoglobinin quruluşu qısa şəkildə bu cürdür. Bəs bütün bunların oksigen birləşdirməklə nə əlaqəsi var? Dedi ki, hemoglobin oksigeni özünə birləşdirir. Axı bu şəkildə oksigen yoxdur. Əslində oksigen bura gəlir və dəmirə birləşir. Yəni dəmir hemoglobinin təkçi quruluşunda deyil, həm də funksiyasında da böyük rol oynayır. Dədim ki, bütün mikrositer anemiyalar hemoglobin sintezində problem mövcudtay yaranır. Bəs hemoglobin sintezində nələr problemə səbəb olur? Gəlin ən aşağıdan, yəni globin molekulundan başlayaq. Məsələn, globin sintezində problem olsa, hemoqlobin sintezində də problem yaradacaq. Hemoqlobin sintezindəki problem də mikrositer anemiyaya səbəb olacaq. Hemoqlobin sintezindəki problemlərdən yaranan xəstəliklər çox vaxt irsi və ya genetik olur. Belə xəstəliklər talassemiya adlandırılır. Bu xəstəlik qrupu hemoqlobin sintezindəki problemə görə yaranan mikrositer anemiyalardır. Yuxarı doğru davam edək. Bədənimizdə kifayət qədər dəmir olmasa nə olar? Bu həm sintezində problemə və nəticədə hemoqlobin sintezindəki problemə və sonda mikrositer anemiyaya səbəb olar. Bədəndə dəmir çatışmazlığı ilə bağlı yaranan anemiyaya dəmir defisitli anemiya deyilir. Məntiqli bir addır, düzdür? Dəmir defisitli anemiya. Buna çox oxşayan digər xəstəlik xroniki xəstəlik anemiyasıdır. Bu mikrositer anemiya növündə bədəndə kifayət qədər dəmir var, amma necə olursa qırmızı qan hüceyrələri dəmirə çatıb hemoqlobin yarada bilmir. Bu halda da mikrositer anemiya növü əmələ gəlir. Son olaraq, əgər bədən protoporfirin hazırlamaqda çətinlik çəkirsə, bu da hemoqlobin sintezində problemə və nəticədə mikrositer anemiyaya səbəb olur. Protoporfirinin hazırlanmasında problem olarsa, bu hal sideroblastik anemiya adlanır. Bunlar hamısı mikrositer anemiyanın növləridir. Növbəti videoda müxtəlif anemiya növləri barədə ətraflı danışacağıq. Amma indi hemoqlobin sintezində problemlərə səbəb olan halları bilsək bəsdir. Məni elə gəlir ki, bu hissəyə qədər bir nüansa toxunmamışıq. Hemoqlobin sintezində yaranan bir problem niyə mikrositar, yəni kiçik qırmızı qan hüceyrələri anemiyaya səbəb olur? Bu suala cavab vermək üçün normal qırmızı qan hüceyrəsini çəkirəm. Tutaq ki, bu normal qırmızı qan hüceyrəsində 6 dənə hemoqlobin molekulu var. 3, 4, 5 və 6. Mikrositar anemiyada qırmızı qan hüceyrələri çox az sayda hemoqlobin molekulu daşıyır. Çünki hemoqlobin sintezində problem var üstə ki bu hüceyrədə altı yox, 4 hemoqlobin molekulu var. Bədən bu qırmızı qan hüceyrəsinə baxır və bunu bir problem kimi qəbul edir. Düşünür ki, bu qədər az hemoqlobin molekulu olan böyük qırmızı qan hüceyrəsi ola bilməz və deyir ki, əgər qırmızı qan hüceyrəsinin içinə kifayət qədər hemoqlobin molekulu qoya bilmiriksə, heç olmasa hüceyrələrdəki hemoqlobin molekullarının qatılığı normal hüceyrədəkinə mümkün qədər yaxın olsun. Buna nail olmaq üçün qırmızı qan hüceyrəsinin əlavə bölünməsinə icazə verir. Əslində tam olaraq belə olmur, amma təsəvvür etmək üçün yaxşı süludur. Qırmızı qan hüceyrəsi bucür bölünür və iki kiçik qırmızı qan hüceyrəsi yaranır. Artıq bunların hərəsində 2 hemoqllobin molekulu var. Şəkildən də gördüyünüz kimi, yaranan qırmızı qan hüceyrələri daha kiçikdir və hər birində daha az sayda hemoqllobin molekulu var. Bu hüceyrələrin içindəki hemoqlobin qatılığı normala bu böyük hüceyrədəkindən daha yaxındır buna görə də hemoglobin sintezində problem olduqda mikrositer yəni çox kiçik qırmızı qan hüceyrəli anemiyaya yaranır. Aydındır? Dəyimiz kimi bu yuxarıdakılar mikrositer anemiyanın növləridir. Bu vəziyyətlərin hamısı hemoglobin sintezində problemlə nəticələnir.